Hər kəs salam, videoma xoş gəldiniz. Bugün sizlə bananlı keks hazırlayacağım. Ancaq bu keksdə banandan keksi bəzəmək üçün istifadə eləməyəcəm. Bananı keksin əsas ləvazimatlarından biri kimi istifadə eləyəcəm. Təbii ki, bu keksdə də kanalın konseptinə uyğun olaraq glutensiz undan və ağ şəkərin əvəzi olaraq da bəhməzdən istifadə eləyəcəm. Keksin reseptinə keçməzdən əvvəl kanala abunə olmağı, videoları bəyənməyi və rəy yazmağı unutmayın. Daha çox insanların videoları görməsi üçün paylaşaraq dəstək olsanız çox şad olaram. Abunə olan, bəyənən, paylaşan, rəy yazan hər kəsə təşəkkür edirəm. Çox sağ olun. Bananlı keks üçün bizə lazım olanlar banan, un, qabartma tozu, vanil, yumurta, bəhməz və bir az darçın. Elə isə başlayaq keksimizi hazırlamağa. Əvvəlcə bananları bir qabda əzirik. Daha sonra isə yumurtaları başqa bir qabda qarışdırırıq. Üzərinə un, qabartma tozu, vanil, darçın, bəhməz əlavə edib qarışdırırıq. Daha sonra isə bananı bu qarışımın üzərinə əlavə edirik. Güzəllə dərəcədə öncədən isidilmiş sobaya yerləşdiririk. Deməli, bişdiyi hazırdır. Bu dəfə bəhməzi ləvazimətlərin tərkibinə qatmadım. Onu suyu ilə qarışdırıb, bişəndən sonra şərbət kimi tökdüm. Belə olanda keks daha yumuşaq olur. Üzərindəki ağlar biraz pudra şəkər tökmək istədim, ancaq çox soğumadığına görə tərkibinə çəkdi. Soyandan sonra töksəz daha yaxşı olar. Help me! Siz istədiyiniz formada, istədiyiniz keks qəlbində bişirə bilərsiniz. Bugünlük bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Kanala abunə olun, videoları bəyənməyi unutmayın. Hələlik!